İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi Azexport portalının sahibkarlar üçün təqdimatı ilə bağlı Respublika turuna yekun vurulub. Sonuncu görüş Ağdamın Quzanlı qəsəbəsində baş tutub. Mərasimdə Ağdam, Füzuli və Tərtərdən 100-ə qədər sahibkar iştirak edib. Bildirilib ki, sahibkarlar bu portalın imkanlarından yararlanaraq öz fəaliyyət sahələrinin genişləndirə, həmçinin ölkəyə əlavə investisiya cəlb edə bilərlər. Görüşdə əsas məqsəd Azexport portalından istifadə qaydalarını sahibkarlarımıza açıqlamaqdır. Eyni zamanda cəbhə bölgəsinin ixraca yararlı məhsullarının Azexport üzərindən dünya bazarlarına çatdırılmasını təmin etməkdir. Və bu məqsədlə də bugünkü görüşdə 100-dən artıq sahibkar qatılmışdır.